Salam, saat 11.30-u göstərir və efirdə Beşgəlinin hava proqnozudur. Ümumilikdə Bakı-Abşeron yarımadasında bu gün hava necə olacaq? Bunu öyrənmək üçün eyvandan baxmaq kifayətdir. Amma Beşgəlinin havası demək olar ki, dəyişkən buludlu keçəcək. Məsələn, nəzər salsaq ki, Nərmin heç bir yaylıq almayıb və bugün cümə günü bu yarışı tərk edə bilər, mənə elə gəlir ki, burada tsunami baş verəcək. İki yaylıqla lamiyəni biz, belə deyək də, sulu qarada bənzədə bilərik. Çünki bu dəqiqə onun daxilində bu yaşanır. Xəfif gülüşü ilə hamıya tərs baxan, bir balaca da qaşlarını oynadan bizim sevilin lövhəsinə nəzər yetirsək, burada günəşli və bir balaca da buludlu şərait müşahidə olunur və nəhayət bütün qızların heç də xoşlamadığı bir xanım. Yəni, onlar bu xanımı söhbət ruhiyyədən gedir, qəbul edə bilmirlər. Amma bu xanım da deyir ki, mən şimşəyəm, çaxsam, pis çaxacam. Ona görə də gözləyək. Bugün cümə günü çox qeyri-adi bir yarış olacaq. Bəli, 5-ci gündür. Bugün yarışı kim tərk edəcək, birazdan görəcəksiniz. Elə siz birazdana baxın, əziz tamaşaçılar. Hər vaxtınız xeyirli olsun bir daha. Cehiz uğrunda qızlarımız yarışa başlayır. Cehiz uğrunda son cəhd. Sevil haqsızlıq eləyibdir, amma ki, bu bir oyundur. Onlardan biri yarışı tərk edəcək. Çox vaxt itirdim, öz günahım idi. Yarı yolda kim qalacaq? Halal yoluna zəhmətini qazaq, halalını haram qatmaq. Qaynananın qərarı çox önəmlidir. Duzdan işlətsəydiniz, aşbazın əməyini vurmazdınız ilə. Maraqlı olacaq. Mən şimşəyəm, çaxsam, pis çaxacam. Birazdan beş gəlində. Beləliklə, biz Bolmart'da Saray Qəsəbəsi ərazisində işimizi davam etdiririk. Beləliklə, qızlar, burada olmuşsunuz və bilirsiniz iş prosesini, anlatmağa ehtiyac yoxdur. Keçən dəfə qarabaşaq doldururdu, səhv etmirəmsə, bu dəfə isə konfeti paketləyəcəksiniz. Beləliklə, hazırlıqsa başlayaq. Aha, hara başlayırıq? Bəs bizim dəqiqə, saniyə ölçənimiz. Beləliklə, mən gedim, telefonu götürürüm və saniyə ölçənimizi, vaxtımızı işə salım. 10 dəqiqə vaxt, bu işin müddəti bu qədərdir. Beləliklə, start, getdik! Dəqiqə tamam olur artıq, 10 saniyədən sonra. Keçirik 4-cü dəqiqəmizə. Ot parçaları qaça-qaçdı ha. Cəld olaq, cəld, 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 cəld. 3 dəqiqəmiz tamam oldu. Ay, Nərmin. Camaat 10 dənəsini eləyib, elə sən 1 dənə eləyim.
Mən belə başa düşdüm, yerdəkiləri də yıxsaz elə bir ton, nə bilim, nə eləyir, qanvet eləyir. Və salam, stop, sizdə nə var, deyin, gəlin. Və salam, niyə alındıra bilmədin, Nərmin? Mən orada cırıldı, onunla məşğul idim. Atardın, ona gələrdin bu tərəfə. Dedim, düzəldirəm, o da laf pis günə qaldı. Yox, əvvəldən sən gec başladın, ey belə. Qızlar artıq qaydırdı, sən elə buradaydın. Mən birinci, bəlkə 4 dəfə üstümdə getdirəm. Belə, ümumi vəziyyət necədir? Bizə bir dənə zəmbil və zəmbilə heç ehtiyacı yoxdur. Çünki sən o qədər az yığmışsan ki, başlayaq hesablamağa. 1, 2, 3, 3, 4, 7 ədəd, 5, 6, 7, burası belədir, laf 8 olsun qızım, 8 olsun, sən xətrivə bunu eləyək, 8, 8 ədəd gəldi bizim Nərmindən, çox az, çox az təəssüflər. Nə qədərdi səndə? 15 dənə paketləyib Ruhiyyə. Səndə nə qədərdir? 19 dənə. Nə qədər? Deməli, 8, 22, 19, 15. Oho! Ay, götürən deyəcək götürmüşəm, ay Ruhiyyə. Ala götürdüyümü, ala. Beləliklə, 22 ədəd konfet paketləməklə bizim Sevil çadrasını başından atdı. Dedi, lider mənəm. Sevil 22 dənə yığdı, heç inanmıram. Çünki Sevil məndən eyni gedirdi. Mənim başım işə qarşısa da Sevilin altdan-altdan işlərin mən bilirdim. Sevil, halal yolla zəhmətini qazan. Halalını haram qatma. Oyun qabaqdadır, sevinmə. Bu gün bombada ən az konfetləri mən gətirdim. Çünki orada bir paketim cırılmışdı, onu düzətməklə məşğul olan vaxtda çox vaxt itirdim. O vaxtda 20 dənə konfet bəkədə gətirmək olardı, öz günahım idi. Düzdür, qızlar dedi, Sevil haqsızlıq eləyibdir, amma ki, bu bir oyundur. Yəni, haqsızlıq eləsəm də bir dənə Ruhiyyədən götürdüm, etiraf edirəm, bir dənə paket Lamiyyədən götürdüm. Lamiyyə, 19 dənə konfet də məncə səndə bəsdir. Balıq, kəllə, onlar yeyilir əllə. Bir balaca, duzdan işlətsəydiniz, aşbazın əməyini vurmazdınız yerə. İçin özüm qarşıq yeməklər o qədər duz tökürük ki, yəni istər-istəməz gözümüz qorxduğuna görə duzun biraz kəm elədi. Demək olar ki, hamımızda eyni dadı idi, amma məndə biraz istiyotu artıq idi, amma o istiyot da ona dad vermişdi. Çox təəssüf edirəm ki, bugün 4 xanımın hazırladığı bu cür qeyri-adi yeməkdə duz olmadı. Yarışı tərk etmək təhlükəsi ən çox sənin üzərində dayanır. Ümumiyyətlə, həyatın özünü ciddiyə almıram. Gedərəm, sizə gülə-gülə gedərəm. Kəllə, onlar yeyilir əllə. Bir balaca. Duzdan işlətsəydiniz, aşbazın əməyini vurmazdınız yerə. İçin özüm qarşıq yeməklər o qədər duz tökürük ki, yəni istər-istəməz gözümüz qorxduğuna görə duzun biraz kəm elədi. Demək olar ki, hamımızda eyni dadı idi, amma məndə biraz istiyotu artıq idi, amma o istiyot da ona dad vermişdi. Çox təəssüf edirəm ki, bugün 4 xanımın hazırladığı bu cür qeyri-adi yeməkdə duz olmadı. Yarışı tərk etmək təhlükəsi ən çox sənin üzərində dayanır. Ümumiyyətlə, həyatın özünü ciddiyə almıram. Gedərəm, sizə gülə-gülə gedərəm. Beləliklə, biz mətbəxtə işimizi davam etdiririk və 4 qızla yarışımız. Yarış deyil, aləm də bizim mətbəxtə bir-birinə baş həkim Ruhiyyə xanım hələ ki əlcəkləri keçirir əlinə. Görək, bugün kimi əməliyyat edəcək? Əslində, mən bir şey deyim. Əvvəllər hamı Nərminə qarşı idi. Amma bu 3 qız artıq kimə qarşısız? Deyin, deyin. Ruhiyyəyə qarşı. Ruhiyyə dəlcəklərini geyinir. Görün, deyir, mən tək
siz üç nəfər. Görün başınıza nə ön açacam. Bəli, bura belədir. Tava davası bu yaxınlarda rastınıza gəldi. Canım sizə desin, nə bilim, yağ davası, xənir davası, tuz davası, hər şey buradadır. Bura A ringdir bura. Amma əslində həyat da bir ringdir. Biz ringə çıxırıq, biz mübarizə aparırıq, hər yerdə belədir. İndi bilmirəm, aşbazlar arasında bu mübarizəni necə tənzimləyirsiniz? Tural, xoş gəlmişsiniz. Çox sağ olun, necəsiz? Təşəkkür edirəm. Dəvət üçün minnətdar. Mən təşəkkür edirəm. Əslində mən soruşanda ki, Tural, hansı restoranda çalışırsınız? Deyəndə ki, Louvre. Dedim, wow, Fransadakı muzeyin adı Louvre-dur. Dedi, elə Mətanət xanım, elə Fransada özünüzü hiss edəcəksiniz. Əslində olmamışam, düz yaxınlıqdadır, gənclikdə Bəli. Yerləşir. Dəqiq ünvan hardadır? Həsən Əliyev küçəsi 80D. D, D-sı da var. Həsən Əliyev küçəsi 80D ünvanında yerləşir. Bəli. Louvre muzeyi, mən o muzeyə daxil olunda 2 dəfə olmuşam orada. Fort Bayard biz getmişdik çəkməyə. Yəni, ora daxil olanda, hələ, belə deyək də, boynumu göydən yerə indirə bilmirdim ki, kənardakıları da müşahidə edim və həmişə deyirdim, ay, aman, rəssam, bunu necə çəkə bilər axı bura bu, necə çəkə bilər? Tural, neçə yaşınız var, onu bilək? 31 yaşım. Maşallah olsun, 31 yaşınız var, ailəlisiniz, hətta Tural xanımı ilə bura gəlib, çox sevindim. Əslində, sevirəm belə şeyləri ki, insan həyat yoldaşı, bax, bax, yanında olmalıdır. Allah saxlasın ailənizi. Neçə yaşından artıq aşbazlığa başladın? 15 yaşından köməkçi kimi başlamışam fəaliyyət göstərməyə, illər keçdikdir, təcrübə topladıqca. 15 yaşından? Xanımınızın adı nədir? Aytən xanım. Aytən xanımı buradan salamlayıram, əslində buradan niyə deyirəm? Çünki bu tərəfdə də bu tərəfə baxa bilmirəm. Deməli, Aytən xanım yemək pişirə bilir, yoxsa siz öyrədirsiniz? Öyrətməyə çalışıram bəzi zamanlarda. Belə əlinə döyə-döyə. Yox, əstağfurullah. Əstağfurullah, elə insana oxşamırsınız. Beləliklə, başlayaq. Biz burada nə görürük? Balıq görürük. Balıq da bizi görür. Qarğı dalı konservləşdirilmiş. Bunu gördüm, lap şoka düşdüm. Mən bildim ki, bu qırmızı soğan deyil. Balaca hövsan soğanlarıdır. Turşu, nar turşusu, bəli. Narın qoxusu gəldi, onun rəngidir. Bəli, bəli, onun suyunda... Gedirik başımıza boyaları qoyuruq belə. Görürsünüz, nardan necə gözəl, soğanın suyu, narın suyu çox xeyirlidir. Bu nədir bəs? Kraxmal. Nişasta. Bəli, nişasta. Nişasta çox gözəldir. Nə bişirəcəyi, mən onu anlaya bilmədim. Asiya mətbəxindən bişirəcəyi bugün. Wow. Balıq, qızardılmış tərəvəzlərlə, sivitçili sosla. Yaponların mətbəxidir bu? Bəli. Çünki onlar sevir. Bəli. Bir də o nədir? Çin sosu? Sweet chili sosu. Çinli işittim. Bəli. Baxın, onlar... Aa, burada var ki. Bəli. Hə, bir dəqiqə ətrinə. Nə gözəl ətri var bunun. Xüsusi bir dadı var yana. Çox. Yox, sizin evə gələn kökələr. Bunu böyle çiçili, miçili soslardan yesən, heç nə kökələcəksən. Belə ki, onda başlayaq, Tural. Başlayaq, çünki qızlar üçün yenilik olsun. Adətən biz neyinirik? Balığı qızardırıq. Nar şərab məsələn, bizim tarlanın nar şərabından belə edirik, ya da turşular qoyuruq da, alça turşusu eləyirik, evdə palçıq turşudan gedir, zoğal turşusunu mən sevirəm, onları həmişə saxlayıram. Amma ilk dəfədir ki, belə bir şeylə rastlaşıram, qızlar, öyrənin. Yəni, hələ mələ, siz bilsiniz, necə xoşbəxt insanlarsınız ki, siz burada olan müddətdə nə qədər 35 metr papağı olan, 35 metr yox, santimetr. 35 santimetr olan papaqlı baş aşpazlar sizə öz bildiklərini öyrədir. Elə isə başladıq. Birinci round. Bu da belə. Başlayalım.
bağlı, nə bilim, nar şirəsinin şirəsinə bürənmiş soğan, orada nar dənələri, nar şərab. Bugün beynəlxalq nar günüymüş, heç xəbərim yoxdur. Ona görə də Louvre muzeyinə, Louvre restoranına və onun baş aşbazı Turala təşəkkür etmək istəyirəm. Qızlar, təşəkkür edin, sonra keçəcəyik dada. Qonağımız Louvre-dan gəlib. Elvira çox xoş gəlmişsiniz. Təşəkkür edirəm. Tural bəy, çox xoş gəlmişsiniz. Baxıram ki, bir gözəllikdir. Amma indi dadını necə olacaq, bax onu deyə bilmərəm. Baxaq da, baxaq. Qoyun mən bunları bu kənara. Yəni, bu sizin əlinizin sərgəsidir, hiss olunur ki, qızlara da başa salıbsınız, öyrədibsiniz. Amma dadı onların öz işidir. Təşəkkür edirəm. Bu yeməyin adı nə idi? Sibas Green Vegetable. Neyəsə, uzun məsələ oldu. Nə olmasını bilmirəm. Hə, orası da bilmirəm. Qızardılmış tərəvəzlə balıq. Qardaş, Azərbaycan dilində dönmüş başa düşək. Bun qızlar, əlinizə sağlıq. Amma bir balaca, bir balaca duzdan işlətsəydiniz, dördü də elə deyil mi? Aşbazın yeməyinin əməyini vurmazdınız yerə. Hər şey yüksək səviyyədə. Hər şey. Bravo. Bircə duzu yoxdur. Da elə əsaslı yeməyin duzu yəni, da. Sizə çox böyük təşəkkürüm üçün. Sağ olun, Emrah xanım. Mən də təşəkkür edirəm. O qədər gözəl bir reseptdir ki bu. O qədər gözəl yeməkdir ki, çox təəssüf ki, bir azca duz az. O da yəqin ki, öyrənərlərdə. Durub aşbaz, hədə qızlar, sizin yerinizə duz tökəsi deyildi. Ona görə belə şeyləri nəzərə almaq lazımdır. Çox sağ olun, biz sizə təşəkkür edirik. Aşbazımıza, qonağımıza təşəkkür edin qızlar. Təşəkkür edin, sağ olun. Sizə sağ olun. Belə, və salam, ət, balıq, kəllə. Onlar yeyilir əllə. Əlimizin duzu dadı olmalıdır. Çox təəssüf edirəm ki, bugün dörd xanımın hazırladığı bu cür qeyri-adi yeməkdə duz olmadı. Onu deyim ki, balığa vurmayıblar duz. Qalan hər şeyin dadı gəlirlər, bir dən balıq duzsuzdur. Yaylıq əldən getdi. Hamıda şirinlik var idi, amma nərmində istiotu bir balada çox bilinirdi. Lamiyədə ümumiyyətlə şirin idi, duz qatmamışdı. Ruhiyyədə də şirinlik var idi, elə məndə də valla şirinlik var idi. Soğustan da hamımızda da eynidir qızlar. Sən də özü şirinlikdir. Eyni şirinlikdir. Biraz duzunu kəm eləmişdi hamımız. Amma nərmində çox acı idi. Demək olar ki, acı idi. O acısını çox eləmişdi istiotu. Qızların yeməklərinin hamısı, demək olar, 2 mən qaşıq, hamısı şirin oldu, duzun kəmiləmişdir, yəni az düşmüşdü. Yəni onu da biz gözümüz o qədər qorxub ki, qızlar içi özüm qaşıq yeməklər o qədər duz tökürük ki, yəni istər-istəməz gözümüz qorxduğuna görə duzun biraz kəmilədi. Demək olar ki, hamımız da eyni dadı idi, amma məndə biraz istiotu artıq idi, amma o istiot da ona dad vermişdi. Yaxşı, indi burada da deyəcəksiniz ki, sizin yaşınız, həyat təcrübəniz, yəni bu yarışa nə yaş, nə həyat təcrübəsi dəlalət etmir. Uşaqlar da deyir ki, anam yarışa gedib. İşte, səhəri kimi buradayız. Kiminin əvvəli, kiminin də axırı. Sevil məndən götürmüşdü, deyənə qabağa düşdü. Sevil bunun suyunu götürdü, Sevil bunun konfetini götürdü. Mən görmədim şeyi deyə bilmərəm. Görmədiyim şeyi danışma. Ruhiyyədə də götürdü, amma fasfıdı ruhiyyədə də görmədi. Qızların hamısının yeməyi yaxşı idi, mənim xoşuma gəldi, pis deyildi. Yarışı tərk etmək təhlükəsi ən çox sənin üzərində dayanır. Ümumiyyətlə, həyatın özünü ciddiyə almıram, gedərəmsə də gülə-gülə gedərəm.
burada da deyəcəksiniz ki, sizin yaşınız, həyat təcrübəniz, yəni bu yarışa nə yaş, nə həyat təcrübəsi dəlalət etmir. Uşaqlar da deyir ki, anam yarışa gedib. İşte, səhəri kimi buradayız. Kiminin əvvəli, kiminin də axırı. Sevil məndən götürmüşdü, deyənə qabağa düşdü. Sevil bunun suyunu götürdü, Sevil bunun konfetini götürdü. Mən görmədim şeyi deyə bilmərəm. Görmədiyim şeyi danışma. Ruhiyyədə də götürdü, amma fasfıdı Ruhiyyədə də görmədi ki. Qızların hamısının yeməyi yaxşı idi. Mənim xoşuma gəldi, pis deyildi. Yarışı tərk etmək təhlükəsi ən çox sənin üzərində dayanır. Ümumiyyətlə, həyatın özünü ciddiyə almıram. Gedərəmsə də gülə-gülə gedərəm. Beləliklə, cümə günü bugün bizim qızlarımızdan biri yarışı tərk edəcək. Amma hamının da diqqəti Nərminə yönəlib. Deyirlər ki, Nərmin bugün yarışı tərk edəcək. Növbəti həftə isə bizim 3 qızımız finala doğru gedəcəklər. Yəni, yarım final başlayır bazar ertəsinə. Bazar ertəsinə hələ ki, vaxtımız varkən biz birazdan yaylığa keçəcək. Amma çox maraqlı bir yarışımız olacaq. Yəni, bu yarışın qızlar... Yaylığa heç bir aidiyyəti yoxdur, sadəcə özümüz üçün əylənirik və yarışırıq. Yarışın məqsədi nədir? Şar üfülənir. Bu, belə deyək də, kağız stəkanın içərisindədir. Belə. Yəni, bir stəkandan o bir stəkana keçəndə, Şar ağız vasitəsilə boşaldılır və yenidən davam edirik. Bax, bu cür. Əldən istifadə etmirik. Qətiyyən əllərimizdən istifadə etmirik. Yanınızda şarlar çoxdur. Ona görə mən öz istifadə etdiyim şarı götürürəm, qoyuram kənara. Birinci Nərmindən başlayaq. Kimdən başlayaq? Kim riskə gedir? Sevil. Bir dəqiqə. Nə edirik? Ümumi... Görək, qızlar fərdi qaydada yarışaraq kim neçə saniyəyə bunu icra edə bilər. Əldən istifadə etmirik və sonradan biz artıq o dəqiqə saniyəni də ölçüb deyəcəyik. Hazırıq, başladıq. Ay Allah, nə hələ deyirdim ki, bir dəqiqə vaxt verim. Artıq bir dəqiqə olacaq birazdan. Hələ ortada heç nə yoxdur. Aha, əl eləmişsən. Aha. Top. Bir dəqiqə ərzində şacarmadım. Bu da içim deyil. Yəni, bir dəqiqəni keçməməlidir. Bir dəqiqəni keçməməlidir, ona görə də... Baxa bilərsən qızlar, bu sadəcə yarışdıq, gülürük və keçək, onda növbə ilə başladıqsa Lamiyaya. Lamiyaya başladıq. Də alınmadı. Eyni ilə Sevil kim, amma çox yaxşı başlamışdım. Getdik indi. Başlayırıq. Getdik.
görəcəksiniz. Cüməniz xeyirli olsun, günümüz uğurlu olsun. Çünki kimin üçünsə gün elə indi başlayır. Hələ günün ikinci yarısıdır. Artıq 12-ni belə deyək də keçib. Necə hiss edirsiniz özünüzü? Yaxşı. Yaxşı hiss edirsiniz. Nərmin, sən necə hiss edirsən? Yaxşıyam. Yaxşısan. Amma bugün yarışı tərk etmək, belə deyək də, təhlükəsi ən çox sənin üzərində dayanır bu mərhələyə qədər. Əslində, hər şey yaxşı idi keçən həftəyə qədər. Qızlar da 2 dənə həftə ərzində alırdısa, mən də 2 dənə alırdım. Almırdılarsa, mən də almırdım. Yəni, bərabərə gedirdik, amma bu həftə həqiqətən çox pis xəstə oldum da. Yəni, əlimi qaldıracaq halım olmurdu. Çox pis xəstə oldum. Gedərəm, sizə də xəstəlik yüzündən gedərəm. O da canım sağ olsun. Elə bir xəsiyyətdə insanam ki, yəni yolda gedəndə yıxılsam, birinci özüm özümə gülərəm mən. Yəni, ümumiyyətlə, həyatın özünü ciddiyə almıram. Gedərəm, sizə də gülə-gülə gedərəm. Canım Günü sağ olsun. Yaxşı qızdır, həyatı ciddiyə alma. Ciddiyə də almasan yaxşıdır. Yoxsa tez qocalarsan. Beləliklə, bugün bizim Bolmaqda çox maraqlı bir tapşırığımız oldu. Konfet paketlədik. Şirinlə başladıq, şirniyyatla başladıq və Sevil bütün xanımlardan, qızlardan seçildi 22 ədəd. Ən çox səndə idi, səndə? Məndə 19 dənə idi, Sevil məndən götürmüşdü, deyənə qabağa düşdü. Sevil bunun suyunu götürdü, Sevil bunun konfetini götürdü. Bu, mən başa düşmürəm, nə baş verir? Bizim başımız qarşı, vallahi. Bəs hardan bilirsən, Lamiya? Kim dedi sənə? Bəs hardan bilirsin? Görməyə şey, mən görmədim şeyi deyə bilmərəm. Görmədiyim şeyi danışma. Ruhiyyədə də götürdü, amma fosfatı Ruhiyyədə də görmədi ki. Özü sonradan etiraf elədi. Bir dənə Lamiyyədən, bir dənə Ruhiyyədən, olsa 20 dənə idi. Götürsəm də odurdum, götürməsəm. Nə olsun ki, sən məndən götürməsəydin, bərabər olurdu. İndi bundan sonra göstərərəm fərasətli sənə. Onsuz da Mətan xanım ikinci də sayılmır ki, yəni keçin dəfə kreskada da ikinci. Mən Elmirə xanıma deyirəm. 22, 19, 15 səndə deməli, səndə lap aşağı idi, hə? 8 ədəd idi. Belə, bu konfeti paketlədik, qoyduq bir yana, keçdik mətbəxə. Elmirə xanım çox bəyənmişdi balıq yeməyini. Çox gözəl yeməkdir. Aşbazımızın bişirdiyi yeməyi. Əla. Əla idi. İndi Elmirə xanım elə o əla ilə də davam edir, o əla əhval ruhiyyə ilə sizlə davam edir. Qızların hamısının yeməyi yaxşı idi, mənim xoşuma gəldi, pis deyildi. Yəni, əla idi yeməkləri, resept də gözəl idi. Resept də gözəl idi. Yaxşı da göstərmişdi, sağ olsun. Bunlar da eləmişdilər. Mən bir şey demirəm. Razı qaldım bunların mətbəxindən. Bugün yaylıq. Sevilə çatacaq. Bugünkü bu qədər. Çox təəssüf edirəm, Nərmin. Bu həftə mən çıxdım, xəstəliklərimdən dolayı oldu. Keçən həftə qədər hər şey yaxşı gəlirdi. Bu həftə həqiqətən yarışmağa halsızlıq oldu, yarışa bilmədim, həm də cığalçılıqlar oldu. Fikrim ancaq ruhiyyən oyunlarım pozmaqda qalmışdı deyə öz oyunuma çox da fikrimi verə bilmədim. Onun haqsızlıqları olmasaydı, bu həftə mən qalardım, o gedərdi. Həyat budur, taktikalarla yaşayırıq biz. Bəzən səhər uyanırıq, deyirik ki, bu işləri görəcəm. Bu iş belə alınmasa nə edəcəm, hə, Elmirə xanım? Hətta özümüzə sual da veririk. Bilinirik ki, bəlkə də alınacaq, bəlkə alınmayacaq. Hər dəfə özünüzə sual verməyi bacarın. Mən beləyəm, özümə suallar çox verirəm. Nəyi necə elədim, nəyi düz elədim, nəyi düz eləmədim. Bir yarısına cavab tapa bilirəm, yarısına cavab tapa bilmirəm, amma həyat budur. Hər şey yağ kimi getsə, möcüzəni tapa bilmərik. Bax, möcüzə yağına oldu. Belə.